Erasmus Medya'sından sen gelip alo. Kurban Bey, Yunus Sayın biraz bir vakit geldi. Buyurun buyurun. Herkesi salamlıyorum. Aleyküm selam. Benim iki de fikrim var. Birinci, ben her biz dinleyen, izleyen hemefendilerimize teşekkür ediyorum ve kayış ediyorum. Biz birinci çalışak bu bize sırılmış yanlış narratiflerden, yanlış tezislerden canımızı kurtaran. Bəli, siz doğru qeyd elədiniz. Əbülfəz Elçibəyin siyasi səhvidir, hüquqi səhvidir. Mən isə ümumiyyətlə ona cinayət demişəm həmişə. O cinayət oldu. Hakimiyyət necə olmasından asılı olmayaraq ona qarşı silah qaldıranı məhv etməlidir. Aslında orada öz istedim Erasun Bey dedim o vaxt məhkəmədə bilmirəmsə olmuşsuz yoxsa yox. O vaxt Sülhəddin Gilisagil məhkəməsi var idi ha. Mən orada Sülhəddinin vəkiliydim. Burada mən başlayanda açılışda bir söz dedim. Hakim Şahid Rüstəmovdu. Dedim ki bu adamlara bu maddə verilməli deyil. Mənim burada çıxışım var. Sonra da mənim bu sözümü Pərin Hüseyin Məhəmməd Əliyevə istifadə edildi. Sonra güya da Məhəmməd Əliyevə istifadə edildi. Mən da dedim ki, dedim bu adamları hamısı ittiham olunmalıdır. Bu İstiqamət ESV başda olmaqla. Amma bu verilən maddə ilə yox. Ən azı onlara tapşırılan vəzifələrin üstəsindən gəlmədiklərinə, səhlənkarlığa görə mütləq hamısı cəzalandırılmalıdır. ESV daxil olmaqla. Bəli, cinayət əməli var əməllərində. Mən bir daha həm vətənlərimə xahiş edirəm. Gəlin bu bizə illər boyu sırılmış yanlış tezislərlə özümüzü necə deyim bir dibi olmayan quyuya salmayaq. O quyu gedəcək. Məsələ kifayət qədər sadədir. Hakimiyyət ona qarşı silah qaldırmış istənilən şəxsi məhv etməlidir. Bunun başqa yolu yoxdur. Aynen. Çünki silah müharibə deməkdir. O müharibənin bir fəlsəfəsi var da. Qarşındakı sənə silah tuşlamış adam düşməndir. Bu birinci bənd, ikinci bənd düşmən məhv edilməlidir. Bitdi. Və bu müzakirə olunmur. Hakimiyyət hakimiyyətdir. Sabah İlham Əliyevə qarşı silah qaldıran kimisə İlham Əliyev məhv edəsə, mən ona da qərarət qazandıracaq. Çünki hakimiyyət heç bir zaman silahlı quldurların, elə silahsızların da əlinə keçməməlidir. Bu belə. İkinci bir məqam. Biz siyasətdən danışırıqsa, siyasətlə çox doğma olan bir elm var, bu tarixdir. Bütün siyasi təcrübələr tarixi təcrübələrdən gəlir. Tarixini bilməyən insan nə bugününü müəyyənləşdirə bilməz, nə gələcəyini görə bilməz. Bizim tariximizdə iki ağır cinayət var. 4 iyun cinayəti və Tərtər cinayəti. 4 iyun cinayəti olmasaydı və yaxud o vaxtında bir iş olunsaydı, açılsaydı, Tərtər cinayəti və digər cinayətlər sizin dediyiniz kimi o olmazdı. Baxın, mən demədim 4 iyun cinayəti kimin cinayətidir. Burada hər kəsin öz cinayət payı var. Meydandan qaçanların da, meydanı zəbt edənlərin də, meydana silahla girənlərin də. Hər birinin öz cinayət payı var. Və qalan baxı sadaladığınız cinayətlər də olmazdı. Gördünüz, bu siyasətlə tarixin əlaqəsidir. Əgər biz o tarixi təcrübəni vaxtında araşdırıb, ona vaxtında qiymət versəydik, bugün 30 il əvvəl Azərbaycanda mövcud olmuş hakimiyyətin, yəni cəmi bir Elçibəy hakimiyyətinin 20-dən yuxarı nümayəndəsi bugün müxtəlif partiyaların rəhbəri olmazdı. Ya bu 30 ildə Azərbaycanda bir kadr yetişmədi mi? Bir soğukta rejimin yanında deyil, Ərəsun mə? Bir soğukta Heydərizmə qulluq eləyir. Bəs mən onu nəzərdə tuturam. Mən eyniləşdirmək istəmirəm halını. Əslə eyniləşdirmək istəmirəm. Burada çox müxtəlif insanlar var. Amma hər bir halda bir 30 ildə siyasət bir qədər dəyişməlidir də qurban bəy. Elə şey ola bilməz, artı dəyişməz. Təbii. Elə şey ola bilməz ki, siyasi simalar eyni adamlar qalsın 30 il, 90%. Bu qeyri-mümkün bir şeydir. Deməli, yenə də bax, o məsələni biz zamanında düzgün qiymətləndirməliyik. Düzgün qiymətləndirmək isə budur. Mənim fikrimdir. Təbii, mənim dediyim Quran ayəsi deyil, əstəğfurullah, mənim dediyim mütləq həqiqət deyil. Hər kəsin öz cinayət payı olub orada. Və bu belədir. İndi keçək bugünkü məsələlərə.
Bilirsiniz, hər bir hadisənin həyatda elə bir hadisə yoxdur, tarixdə elə bir hadisə yoxdur ki, onun ancaq mənfi tərəfləri olsun. Hətta ən mənfi hadisənin olayında bir müsbət tərəfi var. Yani. Bu seçkilər Azərbaycanda indiyə qədər heç bir seçki kimi kim olduğunu bu qədər çılpaqlığıyla açıq göstərməmiş halda. Mən sonuncu bu seçki deyilən 7 fevral prezident seçkilərindən. Quranda nə deyir? Quranda deyir ki, sizə ziyanı göstərən şey bəlkə də xeyrinizədir və tərsinə. Sizə xeyri göstərən şey bəlkə də ziyanınızdır, mən bilərəm. Bəli, indi qaldı onu görmək. Görə bilmək, bunun üçün isə görə bilmək lazımdır və görmək istəmək lazımdır. Kim görmək istəmirsə, o görməyəcək təbii ki, kim görə bilmirsə, o görməyəcək təbii ki, amma şəxsən mən inanıram ki, Azərbaycan insanı söhbət siyasətdə olanlardan getmir təkcə, söhbət ümumiyyətlə ictimai siyasi həyatda fəal olanlardan getmir. Sıradan Azərbaycan insanlar inanın ki, dünyanın bir çox ölkələrini görmüş adam kimi, müxtəlif yerlərdə yaşamış adam kimi mən deyirəm, sıradan Azərbaycanlı çox müdür insandır. O hələ bu günəcən öz liderlərini tapmayıb ki, arxasınca geçsin. O tapan kimi gelincəyə arxasınca. O tapan kimi o liderdən qabağa düşür gelincəyə o xalqı. Çünki baxır, sən yenə xalqı qınırlar, yenə fırlayıb gətirirlər xalqın üzərinə. Gül kimi xalqdır. Vallah gül kimi xalqdır. Əlbəttə. O boydan müharibə qazandı. Hər xalqın işi də öyle idi. 30 il aşağılansın, alçaldılsın, yoxsulluğa məruz qoyulsun, haqsızlığa məruz qoyulsun, düşmən onun torpağında at oynansın, aşağılasın onu. Və 4 gün içində o düşməni süpürüb atsın. Gül kimi xalqdır. Bu xalqın qədrini bilmək lazımdır. Və nəhayət sonuncu, mən qısa danışacağım ki, sonuncu, biz artıq bir şeyi anlamalıyıq. Ölkədə ictimai siyasi vəziyyət o zaman dəyişəcək ki, və ya daha dəqiq desək, o zaman dəyişməlidir ki, dəyişə bilər ki, bunu xalq istəsin, bunu sadə insanlar istəsin. Mütləq lazımdır bu. Hətta o xalqın lideri yoxdursa, o öz sıralarından çıxaracaq lideri. Lider heç bir yerdə əkib yetişdirilmir ki, onu bitirmirlər. Lider xalqın arasından çıxaracaq. Ay, Rəstun bəy, bu lider, bu mövzu danışmaq istəyirdim. Liderin biri sən, biri mən, biri qulaq asar özü, əri, arvadı. Başa düşməndə liderin buyruzu olur. Lideriniz olmadı ki. Yox, lider gərək eləməli düzələdə. Sıdiyə sarı ki, əri liderdir, ana müxalifətdir. 30 il bunu yalanlarına bu. Mən Sarvan bəyi kəşf elədim bu günlərdə. Açığını deyirəm. Sarvan bəy fəal siyasətdə iştirak edən adam olmuyor. Heç zaman siyasi fəaliyyətdə yox. Heç bir partiya təcrübəsi yoxdur. Siyasi təcrübəsi yoxdur. Amma görün o seçkilərlə bağlı hüquqi baxımdan nə qədər ağıllı və hesablanmış düzgün addımlar atdı. Bəlkə onları olduğu kimi düzgün təqdim edə bilmədi, o başqa məsələ, bu təcrübə tələbidir. Auditoriya qarşısında çıxış eləmək, insanlarla ünsiyyət qura bilmək, öz fikirlərini çatdıra bilmək, bu zaman tələb edir və təcrübə tələb edir. Amma inanın ki, Sarvan bəy bir sıradan Azərbaycanlı kişidir. Cəsarətlə çıxdı qabağa, dedi, mən namizədliyim, irəli sürürəm və bütün o qüsurları çılpaqlığından açdı, göstərdi. Və Azərbaycanda Sarvan bəylər də, Qurban bəylər də, Ərəstun bəylər də milyonlarlandır. Heç kim anasından lider doğulmuyurdu. Heç kimi lider kimi qəlbə salıb düzəltməyirdilər. Heç kimi zərgər işləyib hazırlamıyırdı. Hər kəsi həyat yetişdirdi. Və inandıram sizi ki, Azərbaycanda milyonlarla lider ola biləcək insan var. Və bizim bugün başında vəzifəmiz insanlara özgüvənini qaytarmaqdır. İnsanlara bir fikir aşılamaqdır, bir fikir çatdırmaqdır ki, bu sənin ölkəndir, bu sənin həyatındır, onu səndən başqa heç kim dəyişməyəcəkdir. Avropa tanıyacaq İlham Əliyevi, ATƏT tanıyacaq, tanımayacaq. Bunlar ikinci dərəcəli məsələlərdir. Bizə lazımdır ki, Azərbaycanlı özü özünü tanısın. İlham Əliyevi də lazım deyil. Özü özünü tanısın. Necə ki, o özünün yalancı, ona sırılmış
müxtəlif nümayəndələrini tanıyır onun arxasınca getməyib. Onları tanımağa ehtiyac yoxdur, bizi də tanımağa ehtiyac yoxdur. Hesab edin ki, biz də onlardan biriyik. Biz də yalancıyıq, biz də sıraldanırıq. Hər bir insan birinci özü özünü tanımalıdır. Öz gücünü, öz potensialını, öz imkanlarını və öz istəyini tanımalıdır, bilməlidir. Onda hər şey yaxşı olacaqdır. Bu istiqamətdə də fəaliyyət göstərməliyik. Mən belə hesab edirəm. Qısaca. Təşəkkürlər Rəsul bəy. Həm də hər bir adam öz prioritetlərini, dəyərlərini özü müəyyənləşdirməlidir və öz bu dediyim o prioritetlərinə, dəyərlərinə, üstünlük verdiyi şeylərə uyğun kim hərəkət edirsə onu da dəstək verməlidir, vəssalam. Şübhəsiz. Qurban bəy, üstdən bir şey də deyim. Bəzən deyirlər ki, insanlar haqqında. Məsələn, tutalım ki, qürurdur, ləyaqətdir, şərəfdir. Bunlar yəni bir abstrakt məfhumlardır da. Bu materializm nöqteyi nəzərindən, yəni buna toxunmaq mümkün deyil. Nə bilim, bunu yemək, içmək mümkün deyil. Tullamaq mümkün deyil. Xeyr, yalandır. Dəyərlər o şeylərdir ki, onlar insanın davranışını tənzimləyir, yönəldir. İnsanın davranışı isə artıq əməldir. Onun nəticəsi olur. Onun fiziki nəticəsi olur. Onun digər nəticələri olur. Ona görə birinci biz xalq olaraq, fərd olaraq və bütövlükdə xalq olaraq öz qürurumuzu, ləyaqətimizi dərpa etməliyik. O zədələnir. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, minnətdarım. Yenə də görürsünüz, axırda Rəsulun məqyadı çıxdan Quran-ı Kerimdə Allah-u Teala'nın o dediği ayə bir qövm öz halını dəyişməsi, mən onu dəyişmərəm. Dəfələrlə deyilibdir, sadəcə olaraq təəssüf ki, xalqımız dini dəyərlərinə uzaqdır deyə başımıza gələn bu da problemin mahiyyətini alınmaqda bəzən səddini çəkirik. Vallahi billahi, Quran oxusaz, Allahın kitabını oxusa görəcəksiniz, gördədir. Ha, hər şeyin cavabı var, hər şeyin. Diqqətlə araşdırsa, atomunda gelib, nə bilim, atom bombasını da siz uğraşacaqsınız ki, Quranda bu şeylər hamısı var. Bir qövm öz halını dəyişməsə, mən onun halını dəyişmərəm.